Baş prokurorluğun yaydığı məlumata görə həlak olanların sayı 20 çatıb 60-a yaxın şəxs yaralanıb. Ordumuza dəstək üçün videonu bəyənib paylaşın ki, bu şiddəti hər kəs görsün. Allah dünyasını dəyişənlərə rəhmət etsin. Hazırda prokurorluq əməkdaşları tərəfindən mövcud şəraitdə mümkün olan bütün istintaq tədbirləri həyata keçirilməklə zərər çəkmiş şəxslərin siyasının dəqiqləşdirilməsi üzrə işlər aparılır. Prezidentin köməkçisi Hikmət Hacıyev Bərdədə həlak olanların sayının artdığını bildirib. O 20 nəfərin öldüyünü, 40 nəfərin isə yaralandığını qeyd edib.